Ukraynada Azərbaycanlı tələbə Hüseyin Abdullayevi girov götürən şəxslər onun yaxınları ilə əlaqə saxlayıblar. Bunu Abdullayevin əmisi Cahid Abdullayev deyib. Bugün günorta saatlarında bir nəfər mənə zəng elədi və özünü Hüseyini girov götürənlərdən biri kimi təqdim etdi. Həmin şəxs bildirdi ki, Hüseyin yaxın 72 saat ərzində evində olacaq. Əlavə heç nə demədi, Abdullayev söyləyib. Qeyd edək ki, Hüseyin Abdullayev əslən Neftçala rayonundandır. O Ukraynadan Azərbaycana qayıtmaq istəyərkən girov götürülüb. Tələbəni girov götürənlər onun rus əskəri ilə dəyişdirilə biləcəyini söyləmişdi.